Azərbaycan Prezidenti İlham Əliyevin 2019-cu il 8 fevral tarixli 937 nömrəli sərəncamı ilə mart ayının 1-dən minimum aylıq əmək haqqı 50 manat 38,4% artırılaraq 130 manatdan 180 manata çatdırılıb. Bununla əlaqədar dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin əmək haqqlarının tənzimlənməsi üçün Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən bir sıra qərarlar qəbul edilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsindən məlumat verilib. 2019-cu il 28 fevral tarixli 68 nömrəli qərarda dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin vahid tarif cədvəli ilə müəyyən edilmiş aylıq vəzifə maaşlarının məbləğləri müəyyən edilib. 19 dərəcədən ibarət vahid tarif cədvəli üzrə əməyin ödənilməsinin birinci dərəcəsindən başlayaraq minimum əmək haqqı 180 manata çatdırılmaqla bütün dərəcələr üzrə əmək haqqının artımı özünü göstərir. Eyni zamanda Nazirlər Kabinetinin 28 fevral 2019-cu il tarixli 71 nömrəli qərarında dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin xadimə, dalandar, bağban, gözətçi, ocaqçı, İxtisas dərəcəsi olmayan fəhlə və s. aylıq vəzifə maaşlarının minimum məbləği 180 manat müəyyən edilməklə ali, birinci, ikinci və üçüncü kateqoriya dövlət orqanları üzrə bu məbləğlər artır. Nazirlər Kabinetinin 2019-cu il 28 fevral tarixli 69 nömrəli qərarında dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan işçilərin aylıq vəzifə maaşlarının və 70 nömrəli qərarında büdcədən maliyyələşdirən müəssisə, idarə və təşkilatlarda tədris məşğələlərinin aparılmasına cəlb edilən işçilərin əməyinin saat hesabı ödənilməsinin məbləğləri də müəyyən edilib. Dövlət başçısının qeyd edilən sərəncamı ilə minimum əmək haqqının məbləği artırılması 600 minədək insana əhatə edir ki, onlardan dövlət sektorunda işləyən 450 min nəfərin əmək haqqında 30%, özəl sektorda işləyən 150 min nəfərin əmək haqqında isə 25% artım özünü göstərib.